Memar Əcəmi metro stansiyasına piyada 5 dəqiqəlik məsafədə yerləşən, eləcə də modern memarlıq nümunəsi olan Park Əcəmi yaşayış kompleksində tam təmərli mənzillərin satışı sürətlə davam edir. Park Əcəmi yaşayış kompleksi Memar Əcəmi metro stansiyasına piyada 5 dəqiqəlik məsafədə, əsas yol qovşaqlarının yaxınlığında yerləşir. Layihənin əlverişli mövqeyi sakinlər üçün şəhərin əsas bölgələrinə qısa müddətdə çatmaq imkanı yaradır. Kristal Abşeron'un bütün layihələrində olduğu kimi, Park Əcəmi yaşayış kompleksinin də təmirində istifadə olunan tikinti materialları beynəlxalq standartlara uyğun Avropa ölkələrindən gətirilən brend məhsullardır. Modern memarlıq nümunəsi olan bu yaşayış kompleksində yerləşən hər üç binanın fasadının keramogranitlə üzlənməsi və daş yunu ilə izolyasiya olunması mənzilləri yayda sərin, qışda isti edir. Dörd bir tərəfi yaşıllıq olan uşaq parkları, oyun və əyləncə üçün xüsusi sahələr övladlarınızın asudə vaxtına səmərli keçməsinin təminatçısı olacaq. Sizdə Park Əcəmidə 6%-dən başlayan faiz dərəcəsi ilə tam təmirli mənzilə sahib olmaq istəyirsinizsə, elə indi Ulduz 1544 və ya 050 272 10 10 nömrələrinə zəng edib daha ətraflı məlumat ala bilərsiniz.